Nəftçəlalada cari ilin məhsulu üçün 40 min hektar sahədə payızlıq taxıl səpin planlaşdırılır. Bu qədər sahədə keyfiyyətli səpin aparmaq üçün işə hərtərəfli hazırlaşan fermerlər indiyədək 12280 hektar sahədə yayışım aparıblar ki, bu da ümumi taxıl əkləcək sahənin 30.3%-ni təşkil edir. Beşikdə səyahışımı yaptırdım, taxlaşdım. Hər hektara 45 sent götürdüm. İndi də, də yayışım vermişəm. Yeyisiniz Allah qüsə gəlirsiniz. Hı. Bu altı də şumlu izvallı Allah qüsə. İkinci şumu da buracağam, toğum da keçəcəm. Heç bir arasılıq yoxdur. Na şum turğumuzda, na suumuzda, heç bir şeyin arasımız yoxdur. Bu illəri 15 hektar taxıl sahəm var idi. Ot hər hektardan 30 sentlil məhsul götürdüm. Növbəti yay şumları vurub hazır vəziyyətdə saxlamışam. İndi payız şumunu vurub səpinə hazırlaşacağam dövlətimizin dəstəyi nəticəsində gübrələrdir alıruq bunları bütün su işində bir, heç bir problemimiz yoxdur. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən bildiriblər ki, cari ildə zəmilərdən 123661 ton məhsul götürən əkinçilər növbəti təsərrüfat ilində bu göstəricini daha da artırmaq əzmindədirlər. Artıq qısa müddətdə səpin aparılacaq sahənin 12280 hektarında şum qaldırılıb. Payızlıq səpinini vaxtında və keyfiyyətlə başa çatdırmaq üçün rayonda həmçinin mövcud olan səpin aqreqatları və digər maşın mexanizmləri də təmir olunaraq məhsul istehsalçılarının ixtiyarına verilib. Kifayət qədər toxum tədarük olunaraq səpən üçün hazırlanıb. Müxtəlif növ gübrələr alınıb. Qeyd edək ki, Ötənil Neftçalalı taxılçılar hər hektar taxıl sahəsindən 27,8 sentner məhsul götürüblər. Rəhmiyə Hüseynova, Səmir Şahlaroğlu, Dünya TV Neftçala